İctimai qaydanın və təhlükəsizliyin təmin edilməsi məqsədi ilə Gədəbəy rayonunun Söyütlü kəndinə kənd sakinlərindən başqa şəxslərin girişi məhdudlaşdırılıb. Bu barədə İctimai Televiziyaya Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru polis kapitanı Eşkin Qasımov məlumat verib. İctimai qaydanın və ictimai təhlükəsizliyin təmin olunması məqsədi ilə Gədəbəy rayon Söyütlü kəndi ətrafında polis postları quraşdırılıb. Kənd sakinlərindən başqa digər şəxslərin həmin kəndin ərazisində giriş-çıxışı məhdudlaşdırılıb. Sakinləri narahat edən məsələlər araşdırılır.